Xaçmaz rayonu Həsənqala kəndinin bir qrup sakini əkin üçün istifadələrində olan torpaqlara girməkdə çətinlik çəkirlər. Sakinlər deyir ki, Həsənqala kəndinin bələdiyyə sədrinin qohumu tərəfindən onların torpaqlarına gedən avtomobil yolu bağlanılıb. Dəfələrlə aidiyyatı qurumlara da müraciət edən sakinlər heç bir müsbət nəticə əldə edə bilməyiblər. Onlar aidiyyatı qurumlardan problemlərinin həll olunmasını istəyirlər. Həsənqala kənd sakini Qəmbər Uşaq İsmayla 70 yaşım var. 15 nəfər ailə başçısıyam. Mənim şikayətim bu kanal qırağında olan suvarma idarəsinin yolundan istifadə eləməyə qoymamaqlarıdır. Mənim yerim bu ağaclar görünən yerdən belə 4 kilometrdir yol ərazim girmək üçün oraya. Ancaq bələnki olmadı, bir 300 metrədir. Mən 4 kilometr yolu bu adam, qoca adam, niyə gitməliyəm? Bu 300 metr yol qalı mənə. Yol da bomboşu, yolu içindən də arx atıblar keçməyi deyə. Burada da görürsünüz ki, gördüyünüz kimi, getirib yolu içində domik tikib, burada bir də yeri kanal qazıyıb. Hamısı orada yolu keçməyə, hegemon nə oluyor bir sözlə? Suvarma idarəsindən gəlmişəm, gəlim su, deyir, burada deyir, tezlədən suvarma idarəsindən tuta bilər deyir ki, adam, 160 metr yerdir onun ərazisi. Burada adam keçməyə icazə olmaz. Bütün kanal boyu kol küs bası buranın. Bu yandakı gördüyünüz yeri görsən, təmizliyi yaxşı tərtəmizdir. Yaxşı qaşayla görünür. Ora baxırsan, bir deyək, kol küs tamızı. O qoy, onu alır, yamaq işləsi qoy, təmiz alsın da burada. Nə vaxtdan mən, öz yerinizi girə bilmirsiniz? Hə? Bir ildir mən bir yer almışam, buradan istifadə edə bilmərəm bu yolda. 4 kilometr yol mən niyə gitmədim? Bu cəmaat hamısı sudadır, burada. Bu axışda xalq kişidir, bu da. Mən də orada aparam, bu vaxtda. Bu da su, bax, su aparır burada. Niyə bu cəmaat girməməlidir bu su? Deyir, karanın üstündə girmək olmaz. Bu elə bir strateji mövqeydə olan bir, nədir, obyektdir, zaddır. Orada keçmək olmaz. Hər yer bərbat haldadır. Heç baxan da yoxdur ona. Niyə xeyr olar? Bu, bir 160 metr yerimə getməli deyiləm. Nə olur baxır? Siz yolunuzu kəsən kimdir? Ha? Yolunuzu kəsən kimdir? Yolumuzu kəsən bir cavan uşaqdır. Qədirov Eldəniz Cavanşır oğlu. Bu elə bir ki, bəlgənin körükənidir. Onun Qusarkay İnzibat Vahidi nədir? Ərazi Vahidinin əmsi nə olur? Qardaş dəysi olur da, qardaş əmsi oğlu olur. Bu arxalı adamdır da, bunu batmaq olmur elə bir. Böyle hegemon aparır. İcra hakimlerinde şikayet etmişik. Ondan sonra belediye özüne şikayetlemişik. İşte girmiş şikayet o. Geldi yapmış. O belediye özünün bir polisler var. Oraya gitmişik. Xeyir yoktu. Kim yanına göre diyor ki burada keçmek olmaz. Niye keçmek olmaz axı? Hamısı berbat aldadır. Bakın. Kanal üstünde eğer keçmek olmursa buraya. Kanal üstünde dom yükletiblər. Bisitkalar koyulurlar. Bu nedir böyle? Hər şey olar və biz Azərbaycan vətəndaşı deyilik. Niyə bu öz başına alıb? Bu məmur öz başına... Bu yolu kəsiblər, bu yolu da böyük yoldur. Niyə bu yolu kəsiblər, asırlar bura? Bu kanalda o yana olan yeri, bu yana deyil axı. Niyə gəlib veriblər bura? Mən uşağımı itirmişəm, torpağımı ala bilmirəm uşağımın yerində. Niyə görə? 10 dənə məktub yazmışam. Su sulaya bilmirəm, su vermirlər. O yeri su aparan oradır. Git baxdan su, qələmlərim yanında su ilə su ala bilmirəm. Getib qoyurlar bir arvadı bura. Arvadakı istəyən pul verənə verib, verənə su yox sənə su deyir. Ha, su vətəndaş deyil o biz. Bir il ərzində maaşın torpağı kim pul verirsə ona su verirlər. Şahid olub. Qalan vaxtında ki axşam da ilin axırında gəlirlər su pul da istəyirlər. Su pulla satdılar, rüşvətlə daha doğrusu. Ha, rüşvətlə verdilər. Ha, üstəlik də ki gəlirlər su ilin axırında su pul yığırlar. 50 başı deyim o da ki. Onda belə başa düşür ki, bələdiyyə sədrinin kürəkən sizin yolunuzu kəsir. Bələdiyyə sədrinin kürəkəni də kəsib, suvarma idarəsini də bilmirəm. Ona nə alıb, niyə nə veribsə, o da onu müdafiə edir. Xeyr ol, bu açıq yoldur, bax. Niyə keçməməliyəm buradan? Mən buradan tank sürmürəm, mən buradan top sürmürəm. Lapatka su qoymaq gedirəm, bir də ki maşınla gidib gəlim otumu aparmağa, bir sahəmə gidib gəlməyə. Gübrəmi aparmağa. Niyə axı, niyə? Deyir, olmaz, niyə olmaz? Bax, bu niyəsin mənə lazım. Bir də ki, ulu öndərimiz Heydər Əliyev demişdi ki, vəzifə heç kimin dədəsindən qalmayıb. Xeyr olun, suyda suvarma idarəsi kimdir axı, kimdir suvarma idarəsi? Özüm belə prezident kimi aparır. Bu xeyr ola. Nə öz başlanıqdır bu? Deyir, oradan olmaz, yer oradan olar, oradan olmaz. Hələ belə ki, bu, yadında saxlasa hər kəs, kanalı da, suvarma idarəsinin müdürünü də, prezident bura qoyub ki, xalqa xidmətləsin. Xalqa xidmətləsin, xalqı başına oyunu gətirməsin. O öz başına alıb, son qoyulsun axır. Rica edirəm prezidentdən,
Əlaqədar təşkilatlardan. Bu xalqı oynatmasınlar, bəsdir. Sadə bir şeydən törə, mən niyə bu qədər... 4 aydır mən bu yollardayım. Nə olub axı? 3 dakika şey girmiş, ayı girmiş qədər, babu kişinin mənə. Dayı, müraciət eləyəndə nə deyirlər sizə? Baxın, müraciət eləyirsiniz. Yəni, baxırlar, deyir ki, baxa aydır gözümüz. Göz görə görə deyirlər, qatığa qaradır. Göz görə görə deyirlər, qatığa qaradır. Böyle şey olmaz axı. Bizi kim qəbul etmişdi? Güzel dövrət qurur. Yaxşı şirayət yaratıb prezidentimiz xalçın. Ne içirik bundan artıq? Prezident kim yaşayırıq? 3 yıl xoraqımız evdə, maşımız altımızda, herkesin evində televizoru, gül kim yaşayırıq? Niye bu xalqını prezident arasında uçurum yaratırlar bunlar? Ne istəyirlər bunlar prezidentdən? Ne istəyirlər bunlar xalqdan? Bəs nə yazılırlar? Bu. Yediklerini yiyirlər, aldıq rüşvətlərini də alırlar, gözündən gəlsin bunların. Bu xalqı niye içirlər? Bu niye, biz niye, bu sadə bir şeydən türü, biz niye qədər bu yollardayıq? Ne kadar da ama bak böyle ziyan dəyir, yerine gidip gələ bilmir. Gidə bilmirik de, bu bir ildə mən yer almışam. Sizin kimi ne kadar adam var? 10 ildim almışam. 10 ildim bu adam dedim. 5 ildim. Belediye kurumdan aldım. 5 nefer sahası var. Orada 5-6 nefer. Hele Kusayçı'ya da gelir. Buradan Kusayçı'nın o bütün sahalara sulanır. Hiçbir yerler yok. Bu suvarma kanalının, suvarma kanalının temizlemek olan yoldur. Buradan benim halk işte yaramır beyim. Ben demirəm ki bu ayrıcı yoldur. Bu suvarma kanalı ona yoldur. Burada hamısı işləyirlər də. Burada niyə bu? Ora nədir? Vay hərbi obyektlər var belə. Niyə ki keçməyə? Yoldur da qoy keçsin cəmaatda. Nə olar bəyim ki? Hegemonun niyə hegemonluq eləyirlər? Bir dənə bir qarşı uşaqdır. Nə vasitənin yol tapılıb bilmirəm. Hamısı onu müdafiə edir. Nə xeyir ola? Niyə müdafiə edirlər? Bir da 10 milyonlu insan belə bir nəfərdir. 10 milyon əhalisi var Azərbaycanın. Hamısı elə bu qədər şikayətlə onda həcməlici hara gedəcək? Bu kimdir ki belə? Mən prezidenti yəni xahiş edirəm. Əlaqədar təşkilatları yəni xahiş edirəm. Bu öz başlanğı son qoysun. Nə qədər bu cəmat xırda şeydən türü haraxışa salacaq. Nə olur baxaq? Bu düzü işdir. Bunun üçün prezident aparatına, bunun üçün raykoma gitmeli şey yoktu. Bu xırda söhbətlərdə buralarda özləri həll edir. Bu qədər cəmat niyə düşük yollara? Hər xırda şeydən ötürü üç dəfə girmiş, prezidentin, nə bilim, o dövlət orqanlarının narahat deməyinə dəyməz axı. Bunu elə özləri həll etsəydi, lap qarab çıxıb bilmişdi. Bizim bura yerişmə halında buradan asfalta kimi yoldur, qıralmadı qəşəng yolu. Ancaq buradan bunu yoxdur. Yol yoxdur. Yox deyə, yəni məni yandırın bilsin deyə. Bu su qoyub gəldik mi? Yuxarı açıq gəldik da. Gəldik, bunu kəsir, onu kəsir. Üç yeri kəsir, çatmır bizə. Biz çatmır su. Biz gidip yerimizden fırlanıp buraya gelip çatınca su kesilir. Su kesilir, dalı kesilir, suladığımız yeri bir tezden sulamalı. He. Bu için yol lazım da. Bir su yeri sulamak için 3-4 tane gidiyor. Ben bakma çıkını bak, çıkını bende. 4-5 tane gidiyor gelin bu çıkında bak. Girerim, bravo gelin, girerim gelin. Maşındaki su kesilir. Gel görüm bunu kesilir. Bunlar değil su bana verirler. Su verirler sana. Bir açırım biz tezden sulak da. Hıyar var orada, pomidor var orada, pakla var orada. Sok, bizim verirler su diye, bizim su. Hadi sizin olsun da, bilmiyorum ki sizin de demeyin, olsun. Hadi bir baş su, bir iç gelsin de, hadi. Məsələ ilə bağlı video materialda da keçən tərəflərin də mövqeyini işıqlandırmağa hazırıq.